Aleykum selam ve rahmetullahi ve berekatuhu. Kardeş sual verir ki, tilavet secdesində təkbir gətirib səcdəyə gedəndə ayaq üstə durub əlləri qaldırıb getməlisən. İlk öncə bu tilavet secdəsində namazda ikən təkbir gətirib səcdəyə gedəndə burada Allah Resulü sallallahu aleyhi ve sellem sünnəsində sabit olmuyor ki, Allah Resulü sallallahu aleyhi ve sellem tilavət səcdəsində namazda ikən səcdəyə getdikdə Allah akbar deyib. Allah akbar deməsi varid olmuyor. Və həmçinin əlləri qaldırmaq da varid olmuyor. Allah Resulü sallallahu aleyhi ve sellem sünnəsində əsl olan budur. Sadəcə İbn-i Mes'ud radiyallahu anhudan varid olub buna əməl etməsi. İbn-i Mes'ud radiyallahu anhu insanlara namaz qıldırarkən tilavət səcdəsinə çatdığı vaxtı Allah akbar deyərdi və əllərini qaldırıb səcdəyə gedərdi. Və alimlər deyirlər ki, İbn-i Məsud radiyallahu anhunun da ki, bunu öz başından etməsi mümkün deyil. İbn-i Məsud radiyallahu anhu Allah Resulü sallallahu aleyhi ve sellemin alim sahabələrindəndir və onun bunu öz başından etməsi mümkün deyil. Yəni, o bunu edibsə, deməli, onu ya Peyğəmbər sallallahu aleyhi ve sellemdən görübdür, ya hansısa bir sahabədən eşidibdir, bu cür. Və bu icazəlidir, inşallah ki, səcdəyə getdikdə, tilavət səcdəsində Allah akbar deyirsən və əlləri qaldırırsan, o ki qaldı, nə vaxt əlləri qaldırırsan və nə vaxt deyirsən, necə ki, səcdəyə, adi səcdəyə getdiyin zaman nə vaxt deyirsən, onda da o vaxt. Yəni, bunu əməlin, belə deyək, ortasında etmək daha yaxşıdır. Əməlin ortasında etmək daha yaxşıdır. Yəni, nə ayaq üstə olduğun vaxtı, nə də ki, səcdəyə çatdığın vaxtı. Səcdə ilə qiyamın ortasında. Sanki bir barca əliyə əyilən kimi, bir az əyilən kimi Allah akbar deyib, əlləri qaldırıb səcdəyə geyirsin. Bu cür inşallah.